Həzrət Əli əleyhissalamın bir dənə şeiri var. Dünyanın barəsindədir. Bir bənd şeirdir, 4 dənə məsəl çəkir. Bir bənd şeir deyir, 4 dənə məsəl çəkir. Dünyanın hamısın, həyatın hamısını oxşadır 4 dənə məsələ. Buyurur ki, İnnə dünya kəvillin zailun. O kəzeyfin batə leylən fərtəhəl. O kənomin qəd yərahu naimun. O kəbərgin ləhəfi ufuqul əməl. 4 dənə məsəl çəkir. Həyatın hamısını oxşadır bu 4 dənə məsələ. Deyir, baxın. İnnə dünya kəvillin zailun. Bu dünya bənziyir bir dənə kölgəyə. Kölgə necə olur? Yayın ki, qızmar günlərində o biyabanla ki gedirsən, gün dəyir sənin başına, sərin yer axtarırsan. İlahi, bir dənə divar olaydı, bir dənə ağac olaydı, kölgəsi olaydı, gedib dayanardım, biraz sərinlik tapardım. Bir də görərsən ki, bir dənə divarın kölgəsi düşüb. Tez qaçırsan, dayanırsan, orada sərinlik tapasan. Buyurur, o kölgə ki düşüb, o həmişə olan şey deyil qalıb orada. O bir yarım saatlik qonaqdır sənə. Ondan o yavaş-yavaş azalacaq, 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 itib gedəcək. İndi onun sən kölgəsindən istifadə elə, çünki indi o çəkilər qalarsan günün qabağında. Buyurur, bu dünya o kölgəyə bənzəyir. Həmişə olan şey deyil, əbədi verməyiblər sənə dünyada qalacaqsan. Sən dünyaya gələn günündən dünyanı xərcləyirsən, gedirsən dünyada. Zahid, məni allatma, cəhənnəmdə od olmaz. Onlar ki yanırlar, odu buradan aparırlar. Hər kəs özü ilə aparır. Kimi özünə cənnət aparır, kimi özünə cəhənnəm aparır. İnsanın əməllərindən asılıdır. Buyurur, innə dünya kəvillin zailun. Bu dünya bənzəyir kölgəyə. O kəzeyfin batə leylən fərtəhəl. Və yaxud bir dənə zeyfə, qonağa bənzəyir bu dünya. Qonaq necə olur? Birinin evinə qonaq gələndə görərsən qonaqdırsa bu, o 3 gün qalar, 5 gün qalar, 1 həftə qalar, 10 gün qalar, ondan sonra sübh durdu, namazın qıldı, yaxşı yol, xudafiz çıxdı getdi. Buyurur, bu dünyada o qonaq kimindir, gəldi gedəcək. O kənomin qəd yərahu naimun və yaxud bir dənə yuxuya bənzəyir bu dünya. Yuxu necədir? Yatırsan, yuxu görürsən, görürsən Məkkədəsən, Kəbəni təvaf eləyirsən. Ya Mədinədəsən, Peyğəmbəri ziyarət eləyirsən. Birdən ayrılırsan ki, Mədinə hardaydı? Hamısı yuxudur. Buyurur, bu dünya o yuxuya bənzəyir. Ayılarsan əlindən çıxar. O kəbərqin ləhəfi ufuqul əməl. Və yaxud bir dənə şimşəyə bənzəyir. O gecə vaxtı görərsən, ildırım çaxdı səmada. Bir an səmanı işıqlandırdı. Ondan sonra görürsən, yox oldu, itdi, getdi. Buyurur, bu